Bu videonun baş sponsoru Aviasales. Aviasales bilet satmır. Aviasales ən ucuz bileti sizin için tapır. Məsələn, Bakı-Moskva. Gediş tarixini seçəndə bir şey nəzər alın ki, yaşıl rəngli olan ən ucuz aviabiletdir. Və sonra isə qayıdış tarixini seçirsiniz və bilet tapmaq düyməsinə basırsınız. Ondan sonra bir neçə saniyədən sonra Aviasales sizin için ən ucuz bileti tapır. Hamıya salamlar dostlar. Çoxdan ilki rəylərdə yazırdılar ki, dönər bıçağı ilə hər bir şey içindən keç falan zat. Və bu günlər biz dönər bıçağı yox, katana ilə. Bir də buna fikir verməyin, görməyəcəyəm, deyəm, Gördüyünüz bu katana ilə hər bir şey içindən keçəcəyik. Ama eğer alınmasa, çünkü bu suvenir fason bir katanadır, küləyə də fikir verməyin. Dönər bıçağımız var, özü də profesional dönər bıçağıdır, yəni elə belə şey deyil. Hava dostlar çok istedi. Sizden xahişim oldu ki, kanalımıza abone olun. İlə bir ki havanın istedi olduğuna göre de. Güvəyətin məqsədimiz 1 milyon abone olmaqdır. Sizden xahişim oldu ki, bir dənə abone olun ve like edin videomuzu. Başka da işine geçirdik. Və dostlar, birinci nədən başlayırıq? Su var belə. Litrli sudur. Çıxardırıq katanımızı. Burada da bıçağı tildəmimiz var. Bir de kardeş bir təzə spartilini alıb. Necədir? Maç. Ama itiltmeye xeyir ya, bu suvenirdir. Qaqmaya inanmıram bu dağıdana. Başlayaq. Evet, başlayaq. Ya Allah, yani. Alıp kırılmasa yaxşıdır. Özüm ama kırılacaq, sadece. Pol gücü vurur. Vururam ha. Belə vurur, yoksa necə? Burada var. Bir əliniz oldu sana. Sonra bura çatdı da. Burada idi ha. Videonu sonlandıraq burada. Bu nə hörmətsiz vuruşdur la həqiqətən. Heç iz qoymadı özümə. Bu nədir la? Bu heç va kəsməz ya qaqa. Heç ağız da kəsməz. Dədəm öldürəcəyəm mən. Ala yox heç dönə bıçağını la. Nənim o dönə bıçağını. Allah yer yamanlar ya bismillah. Yok bir elimle biraz ne içer? Çıkıp el yaralar burada. Yani böyle vurum ki sıfatımız dermez. Kaç düz burada, düz burada. Elim burada. Kesin ne olacak bu sana? Çok hürmetsiz vuruşlardı bunlar. Hadi. Bu hardan partladı ya. Yok kesin be dostum buna bak. Canavar, bomba çıxı. Ortadan vursa bu kəsdərdim. Gel bu birisine vurasın. Bir an bunun problemi de olsun tabii ki yok. Keçin vuracağım bu işlere. Ortadan vurasın. Burasını silersen boş. Keçin dostlar. Hadi babus. Ananas ha. Ana. Berik tökürdü. Ana. Keçirik dostlar. Balqaba. Bu ne deyim bilər? Boranlı da nedir? Bence zor olan. Ana bu səviyyə olacaq. Sən öyle ya. Hissedirəm. Ana bu. Ana ne istedirəm? Özüm yok. Gözüm yani biraz belə. Bir lan koymazsa. Bütün gücünle burada elə. Hele ortadan vurdu biraz. Gel istirafi.
Ayes badarim borgam fantan çık çarnım çirkinam evzi. Ezgiz diye bak. Bomba at sana. Bir tane daha vurayım mı? Vur. En aşağıdan. Yakış. Gözde bir tane daha vurayım. Yavaş durun bak şey, nasıl kesilecek? Bir daha bura bakın, kısa tanışacağım. Mesela, bu sıra pişiyor beni. Ortadan buram mı? Buram, ne zaman tuttuk beni ha? Yok, o ortadan, normal ortadan. Düz ortada met kaldı. Ne oldu bana? Yakış ortadan sen yavaş ortadan, problem değil. Al ortadan gitme. Ya bu lan yürüştü. Nöbet istansiya. Ananas. Bu sonra yiyeceğim özüm. Onu bir diyeyim ben özüm. Yenilden bir yiyelim ananas. Çok ayrı bir ya Allah. Başlıyoruz. Ha, hepsi yok. Dur bak. Bir de dostlar sizden xahişim oldu ki Instagram səhifəmdə var Zevsemama. Keçin aktiv şəkildə iştirak edin. İştirak edin də. Nəsə follow olun. Yəni tez tez storylər açıram, canlı yayım açıram. Yəni partlayış. Öz şəxsi samolyotumdur. Zevsə şəxsi samolyotu partlayış eləmir. Ona zəng edən ki şifrə üstə salma. Nə qədər nazik kəsin ya. Birinci boğulan delikates hazırdır bax bir dənə. Bir nəfər hazırdır. Görəsən ilk kəsim dənə sənin üçün? Mən sizə deyirəm. Bir nəfər kəsim sənin üçün. Sən də keşik kəs. Kəsəcəksən. Yoxsa nə yapın axı? Baxın diqqətliyə baxın. Aynen. O qədər diqqətliyəm baxın. Baba. Elə. Bu da səndir. Oy adamın saxlar, bunu yiyəcək olsun, bunu kəsmə. Yine bir odada da baktım. Gözüm kəsmişim, adamı ləzzet edir. Bunu kim pişirib, sal aldı. Ha, belə, sən deyin. Kələmlə bir fatalet eləyəcəm. Belə də istifadə edə bilərsən. Sürək, vurma. Kələmlə də ona vurdu ki. Yavaş. Yok, tersden vurdu. Oo. Oo. Bir tane posta vurdu. Xarabdır, itəliyiblər bizə yenə. Mənim sənə çatmır, dostlar, xiyar. Hüseyin xiyar gətirib. Allah, belə xiyar oldu. Allah, bu laf xiyardı ki, Allah. Bildirin. Bu bir də əlimlə belə yəndə. Yıllarım düşdü. Bildin ki, dönər xanı düşdü. Nəsindən bu evdən başladın? İkisindən bəlkə başladın planı. İkisindən başladın. Ən əsas söhbətə gəldik. Berk bu metaldır deyə. Yaxşı, özü gizləyir. Metal zatı. Nəsə, bu pişim.
Demir kutudur diye. Bu bilet satın olacak bulmak. Ama ben de keser ha. Birini koymaz, ikisini falan, ikisi zor. Amper çurmalıyım da buna. Tamam. Gettik. Çelin de burada. Hazır. Hiç şey olmadı lan. Tamam, tersden. 2, 3. Göster onların uzun göster. Bravo. Bravo, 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 bravo. Seviye. Bir tane greyfurt kal, greyfurt. Nasıl lezzet eledi abi videolar? Sen ne oldu bala? Neyse. Dostlar, eğer videomu beğenirse like edin. Kanalımıza abone olmayı unutmayın. Ben yiyelim pomidorum. Pomidor mənasızdır. Sizden xahişim oldu ki kanalımıza siz abone olun. Çünkü məqsədimiz 1 milyon abunedir. Çok kalmayıb. Elə bu qədər də kalıb yani ki. Ama inşallah 1 milyon abone olacaq. Kim bilərdi ki 500 min abone olacaq? Allah, geç fikirləşməzdim. Məqsədim 100 min idi. İndi 1 milyondur. İnşallah partlayış olacaq. Ötürəm, amımız görüşərik. Sağ olun.